Erməni hərbi əsirləri gətirməli olan təyyarə Bakıdan İrəvana boş gəlib. Müsavat.com xəbər verir ki, bununla bağlı erməni mediası Free News Amaysına da məlumat yayıb. Məlumatda deyilir ki, Rusiya sülhməramlı kontingentinin komandanı general leytenant Rüstəm Muradov təyyarədə tək olub. Bundan əvvəl Başnazirin mətbuat katibi Mani Gevorkyan Fastor Ama açıqlamasında bir qrup hərbi əsirin qaytarıldığı barədə xəbəri təsdiqləmişdi. Azatutsun radiosu və ictimai televiziya isə Erebuni aeroportundan canlı yayın verir. Bu zaman əsirlərin yaxınlarının havalimanına toplaşdığı aydın olub. Daha sonra məlumat yayılıb ki, təyyarə boş enib və ardınca canlı yayım dayandırılıb. Ermənistan mediası rəsmi məlumat ala bilməyib. Bildirilir ki, səlahiyyətli şəxslər telefon zənglərini cavablandırmır. Qeyd edək, Ermənistan başnaziri Nikol Paşinyan Rusiya prezidenti ilə görüşdə də Azərbaycanda həbsdə saxlanılan erməni terrorçuların azad olunması zərurətindən bəhs etmişdi və Putindən kömək istəmişdi. Azərbaycan isə dəfələrlə bəyan edib ki, hərbi əsirlər son nəfərinə dək İrəvana qaytarılıb. Saxlanılanlar 10 noyabr bəyannaməsinin imzalanmasından sonra Azərbaycan ərazisinə keçən və Qarabağda cinayət törədən terrorçulardır.